Bizim müğənnilərdən hansı xarici müğənni ilə duetini görmək istəyirsiniz? Babək Niftəliyevin mahnıları xoş deyirəm, onun oxuması xoş deyirəm. Babək Niftəliyevin. Amma xarici müğənnilərini ona heç vaxt uyğunlaşdıra bilmərəm. Səbəb? Çünki Babək Niftəliyev daha yaxşı oxuyanlardır. Onlar müasir türk müğənnilərinə uyğunlaşsam, o türk müğənniləri beləsə onların janrı başqadır. Bizim müğənnilərdən kimi bəyənirsiniz? İlnarə Abdullayevanı. İlnarə xanım Abdullayeva. Manaf Ağayeva. Manaf Ağayev. Bəli. Mənim müəllimin də bütün mahnıları gözəldir. İbrahim tatlı səslə o düeti oxusun. Mən çox xoşlayıram Ramazotini. Bilmirsiniz. Sadəcə olaraq onun səsi biraz operada çox güclü səsdir. Bilmirəm bizdə onun səsinə uyğun. Məncə... Bizdən əsaslar var. Sizdən əsaslar var, gözəl əsaslar var. Kim idi Samir operanın səsi olan? Samir Cəfərov, xalq ərsində. Samir Cəfərovdan mən çox istəyərdim ki, Ramazotçi duet oxusun, elə imin o boğazdan, o güclü səsini. Başqa kim olar maraqlı? Başqa bir də məncə Manaf familiyası adına. Ağayev. Bir də hə, Manaf Ağayev var. Məncə Jennifer Lopez-lə və yaxud Shakira ilə çox gözəl duet alınar. Etiramdan xoşum gəlir, təyyardan xoşum gəlir bu. İlkindir bu. Muğama üstünlüyü verirsiniz. Şəbnəmlə Beyoncé. Şəbnəm Tovuzlu, Beyoncé. Hə. Kimlə narsın? Aysel. Aysel sonra səhə zəng eləyəcək, yaxşı. Sonra səhə yığacaq. Necəsiz? Sağ olun. Yaxşı olun. Bir dənə sual verim, cavab verin, gedək. Buyurun. Deməli, bizim müğənnilərdən hansı xarici müğənni ilə duet oxusa maraqlarla? Zeynəb Həsəni. Zeynəb Həsəni. Zeynəb Həsəni. Kimlə duyeti maraqlanmaq? Mustafa Ceceli. Mustafa Ceceli, Zeynəb Həsəni. Mustafa Ceceli əslində bizdən bir çox müğənni ilə duyet oxuyub. Realdır, ola bilər. Bəli, ola bilər onun olsun.